Selametle şagirdler. Biz bugün sizinle çevrenin uzunluğu mevzusunu öğreneceğiz. Müstavinin verilmiş nöktesinden eyni mesafede yerleşen nökteler çokluğunun əmələ getirdiği figür çevre adlanır. Verilmiş nöqtə çevrenin mərkəzi adlanır. Çevre mərkəz nöqtəsi ilə adlandırılır. Məsələn, mərkəzi O nöqtəsində olan çevre O çevresi adlanır. Çevrenin mərkəzi ilə onun istənilən nöqtəsini birləşdirən düz xətt parçası radius adlanır. Çevrenin mərkəzindən keçməklə onun istənilən iki nöqtəsini birləşdirən düz xətt parçası diametr adlanır. Müxtəlif radiuslu çevrələrin uzunluğunu iplə ölçsək və ipin uzunluğunu həmin çevrənin diametrinə bölsək eyni nəticə alırıq. Aparılan araştırmanın nəticəsində təqribən 3,14-ə bərabər olan sabit ədəd alınır. Yəni, çevrənin uzunluğu bölünsün çevrənin diametri təxminən 3,14-ə bərabərdir. Bu ədədimiz pi kimi oxunur və bu cür işarə edilir. Deməli, çevrənin uzunluğu onun diametrinin uzunluğunun pi ədədi ilə hasilinə bərabərdir. Çevrenin uzunluğu C hərfi ilə işarə olunur və C bərabərdir pi D və ya C bərabərdir 2 pi R şəkildə yazılır. Biz bilirik ki, diametr 2 radiusa bərabərdir. Yəni, burada diametrin yerinə 2 R yazsaq, 2 pi R düsturunu almış olarak. Məsələlərdə bizə radius verildiyi halda C bərabərdir 2 pi R düsturundan, diametr verildiyi halda isə C bərabərdir pi D düsturundan istifadə edəcək. Gəlin nümunəyə baxaq. Radiusu 5 cm olan çevrənin uzunluğunu tapın. Məsələdə bizə radius verilib. Deməli, biz çevrənin radiusla əlaqəli düsturunu yazacağıq. C bərabərdir 2 pi R. Verilənləri yerinə yazsaq, 2 vurulsun 3,14 vur 5 bərabərdir 31,4 cm tapmış olar. B variantına baxaq. Diametri 12 dm olan çevrənin uzunluğunu tapın. Bu məsələdə isə diametr verilib. Deməli, çevrənin diametrlə əlaqəli düsturunu yazmalıyıq. C bərabərdir pi vur D. Verilənləri yerinə yazsaq, 3,14 vur 12 dm bərabərdir 37,68 dm tapmış olacaq. Gəlin ikinci nümunəyə baxaq. Yerin suni peki yerdən 320 km məsafədə hərəkət edir. Yerin radiusunun 6370 km olduğu məlumdursa, peykin orbitinin uzunluğunu tapın. Yəni bizdən böyük çevrənin uzunluğunu soruşur. Şəklə baxsaq görərik ki, çevrənin radiusunu tapmaq üçün verilmiş məsafələr toplanılacaq. Yəni, R bərabərdir 6370 km üzərinə gəl 320 km bərabərdir 6690 km. Biz radiusu tapdıq. Deməli, çevrənin uzunluğunun radiusla əlaqəli düsturunu yazacağıq. C bərabərdir 2 pi R. Verilənləri yerinə yazsaq, 2 vurulsun 3,14 vurulsun 6690 km bərabərdir 42,13,2 km tapmış olaraq. Gəlin 3-cü nümunəmizə baxaq. Çevrənin radiusu 33 dm olarsa, qırmızı rənglə verilmiş qövsün uzunluğunu hesablayın. Cavabı metrlə ifadə edin. Bizdə cavabı metrlə ifadə edin dediyi üçün, gəlin ilk öncə desimetri metre çevirmek. R bərabərdir 33 desimetr, o da bərabərdir 3,3 metr. Qövsün uzunluğunu tapmaq üçün, gəlin ilk öncə çevrənin uzunluğunu tapaq. Bizə radius verilib, çevrənin uzunluğunu radiusla əlaqəli düsturunu yazacağım. C bərabərdir 2 pi R, verilənləri yerinə yazırıq. 2 vurulsun 3,14, vurulsun 3,3 metr, bərabərdir 20,724 metr tapmış olur. Şəklə baxsaq görərik ki, çevrəmiz 3 bərabər qövsə bölünür. Və
biz görürük ki, mərkəzi bucaqlarımız 120 dərəcə, 120 dərəcə, 120 dərəcədir. Deməli, qövsün uzunluqları bir-birinə bərabərdir. Bir qövsün uzunluğunu tapmaq üçün 20,724-ü 3-ə bölmək lazımdır. O zaman tapacağıq ki, bir qövsümüzün uzunluğu 6,908 metrdir. Şəkildən görürük ki, qırmızı qövsümüz 2 ədəddir. Yəni, qırmızı qövsün ümumi uzunluğunu tapmaq üçün 6,908 metri 2-yə vuracağıq, 13,816 metr tapmış olacaq. Dördüncü nümunəmizə baxaq. Təkər 540 metr məsafədə 250 dövr edir. Təkərin diametrini hesablayın. Cavabı təkliklərə qədər yuvarlaqlaşdı. Biz ilk öncə bir dövrdə qət olunan məsafəni tapaq. Bunun üçün 540 metri 250-yə bölərik. Tapacağıq 2,16 metr. Deməli, təkərin çevrəsinin uzunluğu 2,16 metrdir. Bizdən diametri soruşduğu üçün çevrənin uzunluğunun diametrlə əlaqəli düsturunu yazacaq. Buradan D-ni tapa bilərik. D bərabər C bölünsün pi, 2,16 metr bölünsün 3,14 metr. D bərabər də 0,10,6879 metr. Təkliklərə qədər yuvarlaqlaşdırdıqda isə təxminən 1 metr tapmış olacaq. 5-ci nümunəyə baxaq. Çevrənin radiusu ilə onun uzunluğu arasında hansı asılılıqlar? Onu funksiya şəklində necə yazmaq olar? Mütənasibli əmsalını tap. Birinci suala cavab olaraq deyək ki, çevrənin radiusu ilə onun uzunluğu arasında düz mütənasib asılılıq var. Çünki çevrənin radiusu artdıqca, təbii ki, uzunluğu da artacaq. Funksiya şəklində necə yazmaq olar dedikdə, gəlin çevrənin uzunluğunun radiusla əlaqəli düsturunu yazaq. C bərabərdir 2 pi-r. Buradan r-i tapsaq, r bərabərdir c bölünsün 2 pi. Biz bunu ayrı şəkildə yazsaq, 2 pi-də 1 vur c şəklində yaza bilərik. Deməli, burada bizdə 2 pi-də 1 k mütənasibliyi əmsalımız olacaqdır. 6-cı nümunəyə baxaq. Diametrləri 10 cm, 12 cm, 14 cm olan 3 çevrənin mərkəzləri arasındakı məsafələr uyğun olaraq 16 cm, 18 cm və 20 cm-dir. Bu çevrələri çəkin, onlar hansı vəziyyətdə yerləşirlər? Deməli, birinci çevrənin diametri 10 cm-dirsə, radiusumuz 5 cm olacaq. İkinci çevrənin diametri 12 cm-dirsə, radiusumuz 6 cm olacaq. Üçüncü çevrənin diametri 14 cm-dirsə, radiusumuz 7 cm olacaq. Biz bilirik ki, əgər çevrələr arasındakı məsafə onların radiusları cəmindən böyükdürsə, deməli çevrələr bir-birinə toxunmur. Görürük ki, A və B çevrəsi arasındakı məsafəmiz 16 cm-dir. Ancaq radiusları cəmi 11-dir. Deməli, çevrələrin mərkəzləri arasındakı məsafə radiusların cəmindən böyükdür. Eləcə də B və C çevrələr arasındakı məsafə 18 cm-dir. Ancaq radiusların cəmi 6 və 7, 13 cm-dir. Beləcə də A və C çevrəsinə baxsa, 5 cm, 7 cm-dir. Radiusları cəmi olacaq 12 cm, A və C arasındakı məsafə isə 20 cm-dir. Deməli, bu üç çevrələr bir-biri ilə kəsişmir və bir-birinə toxunmurlar. Bugünkü dərsimiz bu qədər uşaqlar. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti dərslərdə görüşmək ümidi ilə. Sağ olun, uşaqlar.